Paytaxtın Səbai rayonunda mənzillərdən birindən oğurluq edilib. Ev sahibi polisə məlumat verərək bildirib ki, naməlum şəxs mənzildən ümumi dəyəri 80.000 ABŞ dolları olan qızıl külçələr oğurlayıb. Səbai rayon polis idarəsi və 8-ci polis bölməsinin əməkdaşlarının isti izlərlə həyata keçirdikləri əməliyyat axtarış tədbiri nəticəsində qeyd edilən hadisəni törətməkdə şübhəli bilinən paytaxt sakini Ceyhun Məmmədov saxlanılıb. O ifadəsində qeyd edilən hadisəni törətdiyini etiraf edib. Polis əməkdaşları tərəfindən Ceyhun Məmmədovdan həmin külçələr aşkar olunaraq maddi sübut kimi götürülüb. Keçirilmiş əməliyyat axtarış tədbirləri nəticəsində cinayətdə şübhəli bilinən 1984-cü il təvəllüdlü, əvvəllər məhkum olunmamış Məmmədov Ceyhun şübhəli şəxs kimi saxlanılaraq istintaq orqanlarına təhvil verilmişdir. İş yoldaşım xanımla iş əlaqələrimlə tanış olmuşuq. Xanımın evinə daxil olmuşam. Xanım evdə ola-ola qızıl əşyasını oğurlamışam. Polislər gəldikdən sonra etiraf eləmişəm ki, qızılları mən götürmüşəm və qaytarmışam polis əməkdaşlarına. Etdiyim əmələ görə peşmanım. Qeyd edilən faktla bağlı Səbai rayon polis idarəsinin istintaq şöbəsində cinayət məcəlləsinin müvafiq maddəsi ilə cinayət işi başlanılıb, istintaq tədbirləri davam etdirilir.